dördüncü mərhələdə artıq diskomfort hiss eləyirlər. Niyə görə? Çünki artıq daxili babasilər üzə çıxır, çölə çıxır yəni. Və bunlar oturanda narahat olurlar. Məsələn, deyir, əvvəllər məndə qanama olmurdu, indi qanama var, ağrı olur. Məsələn, soğuk havada belə havalarda daha çox o özünü biruzə verir. Çünki damardır, həmin o venoz durğunluğun hesabına ağrılar baş verir. Amma elə xəstə var ki, deyir ki, heç bir əlamət yoxdur. Yəni, qanama olmur, problem deyil, məni narahat eləmir. Sadəcə, böyük paradifikasiya zamanı məndə diskomfort hissi yaranır. Bax, belə də olur. Yəni, bundan qorunmaq üçün babası yaradan səbəblərdən dedik, ilk başda qəbizlik, ishal, oturaq həyat tərzi, spirtli içkilərin qəbulu hətta. O da təsir edir. Bəli, bəli, spirtli içkilərin qəbulu, oturaq həyat tərzi dedik, acılı yeməklər yemək, tamatlı yeməklər yemək, yəni quru yeməklər yemək, bunlara çox fikir vermək lazımdır. Və suyu bizim biraz insanlarımız az istifadə edirlər. Mən məsləhət görərdim ki, sudan bol istifadə eləsinlər, meyvə tərəməz ağırlıqlı qidalansınlar. Çay içirlərsə əgər bunu... Xeyr, çay su deyil. Adiyyatı yoxdur, hə? Xeyr, xeyr, qətiyyən adiyyatı yoxdur. Əksinə çay orqanizmda olan susuzluq yaradır, belə deyərim sizə. Sadəcə çayın faydası ondadır ki, kafein olduğuna görə tərkibində sinirlər daha insan deyincə olur. Bəli, çay da lazımdır, o demək deyil ki, çay içməsinlər. Amma suya üstünlük verməlidir. Normal insan gün ərzində 2 litr, 2 litr yarım su içməlidir əslində. Prosta ən azından heç olmasa litr yarım, 2 litr maya qəbul eləmələr lazımdır ki, bağırsaqda sürüşkənlik olsun. Yəni, normal böyük bayra gedə bilsinlər. Həm də orqanizmimizin çox hissəsində su təşkil edir. Yəni, bu çox faydalıdır. Bəli, Türkan xanım, bir də vurğulamaq istəyirəm ki, qəbulunuz 50% indirimlədir, əməliyyatlarda da 30% indirim var. Buyurun, gəlin, müraciət edin, hal-hazırda telefon xəttində olan tamaşaçımızı eşidəcəyik. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir. Buyurun, xanım. Mən sağlam həkiməkdir. Buyurun. Televizorun səsini alın, xayiş edəm, televizorun səsini alın, zəhmət olmasa. Yəni, qəbizləşmə olan. Bəli, buyurun. Yəni ki, soruşmaq istəyərdim ki, necə eləyə bilərəm ki, yəni əməliyyat eləmək istəmirəm də. Neçə müddətdir xanım var sizdə bu qəbizlik problemi? Məndə hardasa bir 2 ildir var, yəni bilmirdim də xanım. Bəli. Hə, yəni ki, istəyərdim ki, yəni ölkəmdə. Həftədə neçə dəfə böyük bayra gedirsiniz xanım? Bir gün ərzində demək olar bir dəfə. Siz, çox sağ olun, təşəkkür edirəm sualınıza görə. Mən cavablayacağım bu sualı. Yəni, həftədə, bax, soruşdum ki, həftədə neçə dəfə gedirsiniz? Əgər xanım deyir ki, hər gün gedirəm böyük bayra. Bu normaldır. Bu normaldır. Yəni, bu qəbizlik sayılmır. Sadəcə ola bilsin ki, yenə də deyirəm, bir problem var orada, ağır böyük bayra çıxır. Çox adam elə bilir ki, bu qəbizlikdir. Və yaxud da nəcis kütləsinin ilk böyük bayra çıxanda sərt çıxırlar, deyirlər ki, mən qəbizəm. Xeyr, əgər həftədə 3 dəfə və 3 dəfədən az böyük bayra çıxırsansa, o zaman qəbizlik problemi yaranır. O deməkdir ki, artıq sən qəbizsən. Amma sən 3 dəfə, yaxud da 4 dəfə böyük bayra gedirsənsə, siz qəbiz deyilsiniz. Sadəcə olaraq, ola bilsin ki, xanım ev xanımıdır, ola bilər az hərəkət eləyir, evdə oturur. Yəni, ola bilsin ki, yenə də deyirəm, düzgün qidalanmır. Bu qidalanma rasionunu doğru düzgün yerinə getirdikdən sonra, başa salandan sonra və əlbəttə kolonoskopik müayinə biz keçirik, kolonoskopik müayinədən keçirtməliyik mütləq. 40 yaşından sonra hər dəfə qeyd edirəm bunu, 40 yaşından sonra ildə bir dəfə, 50 yaşından sonra ildə 2 dəfə kolonoskopik müayinədən keçmək lazımdır. Deyirlər, doktor, bu niyə görə lazımdır? Yəni, burada istər-istəməz deyir ki, mənim, məsələn, genetik faktor çox daşıyır burada, bədxasiyyəli şişləri qeyd eləmək istəyirəm. Qəbizlik problemində deyirlər ki, məsələn, məndə babasil var, qanama var. Qanama var. Tək buradan qeyd eləmək istəyirəm ki, tək babasildə və yaxud da anal çatda qanama olmur. Yəni, bu, iraq olsun, bədxasiyyəli şişdən də ola bilər. Bundan sığortalanmaq üçün mütləq kolonoskopik müayinə 40 yaşından sonra. Amma 40 yaşından gəncdirsə, mən burada məsləhət görərdim ki, heç olmasa rektoskopik müayinədən keçsinlər. Yəni, o zaman biz biləcəyik ki, burada polip mi var və yaxud da bədxasiyyəli şiş mi var və yaxud da heç bir şey yoxdur, sırf babasil var, həm özü pasiyentin özü rahat olur, həm də həkim bilir ki, artıq hansı müalicə taktikası seçməlidir. Bir də bilirsiniz, Türkan, ay qızlar, biraz sakit olun, xayiş edirəm, səsiniz bura gəlir, işitmirik danışığımızı. Bir də Türkan xanım, nəyi söyləyəcəkdim? Bax, ay qızlar, sakit olun, siz nənəm, xayiş edirəm, sakitliyə riayət eləyək. Türkan xanım, bəzən insanlar abırhaya edirlər. Bu xəstəliklə üz-üzə qarşı-qarşıya qalanda
təhqir olunmuş hesab edirlər özlərini. O dərəcədə müraciət etməyə çəkinirlər. Bax, necə cəlb eləmək olar onları? Necə cəlb eləmək olar deyəndə ki, bizim ölkəmiz günə-günə inkişaf eləyir. Yəqin ki, insanlarımızın beyinləri də inkişaf eləyir. Çünki biz artıq xaricdə təhsil almışıq. Yəni bizim mütəxəssislər var, xaricdə təhsil alıb qayıdılar vətənə. Bunu qeyd eləmək istəyirəm ki, hətta mən Türkiyədə məsələn təhsilimi davam elətdirmişəm. Orada başı bağlı xanımlar bilə kişi həkimə çox rahatlıqla müraciət eləyirlər. İranın özündə də. Yəni qətiyyən bundan çəkinmək lazım deyil. Utanmaq lazım deyil. Necə ki bizim xanımlarımız ginekoloqa, qadın ginekoloquna müraciət eləyirlərsə, o zaman əlbəttə ki biz proktoloqa da müraciət eləmələri lazımdır. Bu da düz bağırsağımızdır. Yəni buradakı əgər problemi biz utanaraq, çəkinərək, əgər qaçarsaq bu problemdən, onda daha böyük problemlərdən üzləşə bilərik. Ona görə də bunu da normal necə check-up müayinəsindən keçiriksə, öz bağırsağımızı da normal proktoloqa müraciət eləyərək biz bunları müayinə etdikdən sonra heç bir problem bilə olmasa, ən azından sığortalanmış olur, xəstə iç rahat olur ki, məndə hər hansı bir bəd xasiyyəli şiş mi deyim, palip mi deyim, yoxdur. Çox sağ olun Türkan xanım. Minnətdarım gəlişinizə görə anal çatdan danışmadım və bir çox məqamlar qaldı və bir daha xatırladıram 3W.proktoloq sonda G hərfi yazırsınız. Proktoloq.az saytına daxil olmaqla bir çox xəbərlərdən məlumatlanmış olacaqsınız və əsas odur ki, bir çağırış oldu, daha bir çağırış oldu. İnsanlar əminəm ki, müraciət eləyəcəklər sizə. Xanımlarımız üçün Türkan xanım, amma kişilərimiz üçünsə Cavan doktor xidmət göstərir Medical Plaza klinikasında. Qəbul 50% indirimlədir, əməliyyatlara isə 30% indirim var. Təşəkkürlər gəlişiniz üçün. Hal-hazırda proqramımızda reklamlardır. Reklamlardan sonra davam edəcək. Səsiniz basıb və ailəmi nədən danışırsınız orada, qızlar?